Sumqayıt şəhərində koronavirus infeksiyasının şəhər ərazisində yayılmasının qarşısını almaq məqsədi ilə tibbi profilaktik və dezinfeksiya edici tədbirlər davam etdirilir. Sumqayıt şəhər icra hakimiyyətinin tabiliyində olan kommunal xidmətlər tərəfindən gündəlik olaraq şəhərin küçə və prospektləri xüsusi texnika ilə dezinfeksiya edici məhlullarla yuyulur. Bugün həyata keçirilən dezinfeksiya tədbirlərinə Sumqayıt şəhər icra hakimiyyətinin xüsusi texnikaları ilə yanaşı daxili qoşunların xüsusi texnikaları da cəlb olunub. Qeyd edək ki, şəhərdə bütün sahələrdə dezinfeksiya işləri həyata keçirilir. Bu işler gündelik olarak grafik əsasında həyata keçirilir. Mənzil Kommunal İdarəsinin texnikaları her gün bütün küçələri grafik əsasında dezinfeksiya edir. Hafta sonları, yəni 6-cı və bazar günleri isə bu işlere daxili işler orqanlarının, yəni texnikaları da qoşulurlar və gücləndirilmiş şəkildə bu işler həyata keçirilir. Xatırladaq ki, Sumqayıt şəhərində virusla mübarizə tədbirləri bununla yekunlaşmır. Şəhər ərazisində həm də mobil işçi qrupları da yaradılıb. Bu mobil gruplar həm insanlardan marifləndirilmə işlərinin həyata keçirilməsini məşğuldurlar. Eyni zamanda onlar artıq bir neçə müddətdir ki, xüsusi hərarət ölçən cihazlarla insanların hərarətlərini də ölçürlər. Yəni bu işlər həm marketlərdə, eyni zamanda gördüyünüz kimi parklarda da həyata keçirilir. Yəni açıq və qapalı məkanlarda bu işlər həyata keçirilir. Qeyd edək ki, ölkə ərazisində yaranan koronavirus infeksiyasının daha geniş yayılmasının qarşısını almaq üçün bu cür tədbirlərin keçirilməsi olduqca vacibdir və görülən bu tədbirlərə hər bir vətəndaş dəstək olmalıdır. Lazım olmadıqca çölə çıxmayaraq, maska taxaraq və sosial məsafə gözləyərək.